sizə. İndi hal-hazırda bizim əməkdaş aldı getirdi. Cavanların bu məhv olmasıdır. Hal-hazırda reyidlər verib Bakı şəhərimizdə hazırlar üzrə. Bunun ümumiyyətlə, hansı qanuna əsasən satırsınız? Reçeptlə niyə verilmədiniz? Buna reçept tələb olunmalı. Xarş edirəm, üzə çıxanda, satanda ilə rahat satırsınız ki, ümumiyyətin balaları yazıq deyil. Gördüyünüz bu kadrlar reseptsiz satış qadağan edilən psixotrop dərmanların açıq satışı ilə məşğul olan apteklərdən birində çəkilib. Kadrları çəkən isə bu günlərdə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olma ittihamı ilə həbs olunan Bakupress Milli İnformasiya Agentliyinin baş redaktoru Şəfəq Ağacandır. Məsələnin qaranlıq qalan hissəsi ondan ibarətdir ki, narkotik maddələrin satışı ilə mübarizə aparan Şəfəq Ağacanı məhz narkotik satışı ittihamı ilə həbs ediblər. Baş redaktor bu ittihamı absurd sayır və bildirir ki, bu onun üzərinə qurulmuş möhtəşəm ssenarili bir oyundur. Gördüyünüz kimi Best Farm aptekin qarşısındayıq, biləcəri dairəsində yerləşən bir aptekdir və aptekdə psixotrop dərmanların açıq satışıdır. Gəncləri görürsünüz, 17, 18, 19, 20 yaşında gənclər kütləsində toplaşıblar. Daxil oluruq. Biz daxil olan ki, mətbuatdan olduğumuzu görüb, hər kəs bir tərəfə dağılışdı. Salam. Bu dərmanların lisensiyası satışı. Satıcı kimdir burada? Xahiş edirəm, yaxınlaşın mətbuatdandır. Salam. Dərmanların lisensiyası satışı bilirsiniz, hə? İndi hal-hazırda bizim əməkdaş aldı getirdi. Cavanların bu məhv olmasıdır. Hal-hazırda reyidlər gelib Bakı şəhərimizdə hazırlar üzrə. Bunun ümumiyyətlə, hansı qanuna əsasən satırsınız? Reçeptlə niyə vermədiniz? Buna reçept tələb olunmalı. Xahiş edirəm, üzə çıxanda, satanda ilə rahat satırsınız ki, ümumiyyətin balaları yazıq deyil. Nə zəhmət olmasa, biriniz açıqlama verir. Müdiriyyət vəkilsə. Aktiv insanların sağlamlığından ötəyir. Yəni, Qeyri-yəki, o deməkdir ki, psixotrop dərmanıdır. Siz hansı adildən aldınız? Bu adilə yaxınlaşmışsınız. Amma heç kim yoxdur. Heç kim yoxdur. Cəmaat gözü heç kim yoxdur. Biriniz yaxınlaşın da, niyə gizlənirsiniz? Sabah bu mətbuatı gələrə açıqlama verməlisiniz də. Siz satıcısınız. Sizə əmr eləyirlərsə satın, bunun bir səlahiyyəti şəxsi olur. Belə haramçılıq maçörü deməklə biz hara gedirik. Bir dənə ünvanı burada dəqiqləşdirək. Ünvan. Siz hansı adlərdən aldınız? Bu adilə yaxınlaşmışsınız. Amma heç kim yoxdur. Heç kim yoxdur. Cəmaat gözü yoxdur. Biriniz yaxınlaşın da, niyə gizlənirsiniz acaba? Sabah bu mətbuatı ilə açıqlama verməlisiniz də, siz satıcısınız. Sizə əmr eləyirlərsə satın, bunun bir səlahiyyəti şəxsi olmalı. Belə haramçılıqla, çörək yeməklə biz hara gedirik? Burada müxtəlif növ, müxtəlif dozalarda psixotrop dərmanlar satılır
və bu psixotrop dərmanlar nəyə görə reseptsiz və lisensiyanız varmı deyərək sual verdikdə, satıcılar hərəsi bir tərəfə qaçdı və gizləndi, bizim sualımıza cavab verən olmadı. Təbii ki, əgər bu dərmanlar qanunlu satışdadırsa, lisensiyaları varsa, onlar suallara cavab verməli idilər. Deməli, qara əməllərlə məşğuldurlar ki, suallara cavab vermək istəmirlər. Biz də öz növbəmizdə bu sualları aidiyyəti qurumlara verdik. Nəyə görə apteklərdə açıq satışa göz yumulur və bu psixotrop dərmanlar reseptsiz satılır? Zəhmət olmasa açıqlamanı verin, biz sizdən başqa şey... Yəni müdiriyyət kimdə ən azından biz açıqlama mövqe bilməliyik yaxud. Neçə bu? Hanı müdiriyyətimiz?